Gözlənilmədən baş verən bütün hadisələr risklərin qaçılmaz olduğunu bir daha sübut edir. Sığorta kontekstindən yanaşsaq, hadisələr zamanı daşınmaz əmlak və avtomobillərin kasko ilə yanaşı, həyat sığortasına dair risklər də yaranır. Məsələn, bir müddət əvvəl Xırdalan şəhərində çox mərtəbəli yaşayış binasında baş verən partlayış kimi. Həmin partlayış ev sahibi ilə yanaşı digər şəxslərə də ciddi ziyan vurdu. Kiminin mənzili, kiminin də nəqliyyat vasitəsi yararsız hala düşdü. Qaz partlayışına nədənsə belə bir faciə baş verib. Bu maşındakı ciddi miqdarda zərər çəkib. İndi bu indi necə olacaq, nə cür olacaq, bunu kim tərəfindən ödəniləcək, valla indi biz onu bilmək istəyərdik. Mən ümid edirəm ki, yaxın ki, sığorta bunu nəzər alar, qarşı tərəf kimsə günah, onlar öz məsələsini həll edirlər, yəni bizə də köməkli göstərirlər ki, maşını bir bərpəliyə çıxardıq araya. Göründüyü kimi Abşeron rayonu Xırdalan şəhərində 14 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşən mənzillərin birində baş verən partlayış bir daha sığortanı gündəmə gətirir. Belə ki, daşınmaz əmlakın sığortası varsa, yaxud parklanmada ziyan görən avtomobillərin kasko sığortası varsa, bu zaman sığortalıya sığorta şirkət tərəfindən kompensasiya ödəniləcək. Partlayış nəticəsində zərər çəkən yaşayış və qeyri-yaşayış obyektləri də var və bunlar da həmçinin daşınmaz əmlakın icbari sığorta növləri əgər əldə ediblərsə, belə bir halda onlar da yararlana bilərlər. Əgər partlayış baş vermiş obyektdə və yaxud da ki, mənzildə könüllü məsuliyyət sığortası varsa, eyni zamanda həmin sığorta növü üzrə də qarşı tərəfə, yəni istər yaşayış, istər qeyri-yaşayış obyektlərinə və hətta sağlamlığa dəyən zərər belə ödəniş verilə bilər. İcbari sığortadan fərqli olaraq könüllü sığorta iki tərəf arasında razılaşma ifadəsidir. Hansı ki, hər iki tərəf müqavilənin bağlanmasında öz şərtlərini demək, müqaviləyə əlavə edirlər və gələcəkdə baş verə biləcək hadisələrlə bağlı onda sığorta təminatları orada yazılır. Lakin istisna hallar da var ki, onlar öz təsdiqini taparsa, kasko sığortası üzrə kompensasiyanın ödənilməsindən imtina edilir. Belə ki, hadisə sığorta hadisəsi hesab edilməzsə, zərər avtomobilə deyil, sürücü və sərnişinlərə dəyərsə, avtomobilə qəsdən zərər vurularsa, nəqliyyat vasitəsi müqavilə üzrə nəzərdə tutulandan kənar, taksi, avtoyarış, sürücülük təlimi və s. kimi məqsədlər üçün istifadə edilərsə, sürücü qəza zamanı narkotik vasitələr, spirtli içkilər və psixotrop dərman vasitələrinin təsiri altında olarsa, yol nəqliyyat hadisəsi zamanı hadisə barədə informasiya bilərəkdən təhrif edilərsə, avtomobil sığorta müqaviləsində qeyd edilməyən sürücü tərəfindən idarə edilərsə, sığorta şirkət tərəfindən zərərlər qarşılanmır. Səbuhi Vaqifoğlu, Kamran Sodiyev, İqtisadiyyat xəbərləri.